Salam əziz izləyicilər, əziz qardaşlar. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün sentyabr ayının 16-sı 2025-ci il. Əziz qardaşlar, buyurun baxın Beyləqan rayonunda bax belə 50 baş birinci qarına boğaz şişəklər satılır. Heyvanlar da maşallah olsun bax belə gedir baxın. Hamısı göz qabağındadır. Super heyvanlardır, təmiz bozkərə. 50 baş heyvanda əziz qardaşlar. Hamısı şişəkdir, birinci qarına hamısı boğaz heyvanlar. Buyurun baxın. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. Bir qapının heyvanıdır. Maşallah olsun heyvanlar göz qabağındadır görürsüz. Durna boğaz, dəvə qulaq. Ay maşallah gedənlərə baxın. Hamısı şişəkdir əziz qardaşlar. Hələ heç birisi doğmayıb. Hamısı birinci qarına boğaz şişəklər. Maşallah olsun bunlara baxın. Super heyvanlardır. Bir qapının heyvanıdır, 50 baş heyvandır. Hamısı birinci qarına boğaz şişəklərdir. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Ay maşallah. Hələ heç birisi doğmayıb. Qoyun boydadırlar. Kim alacaq Allah dönə-dönə xeyrin versin. Yəni bir qapının heyvanıdır. Qardaşa, yoldaşa qismət olmalı heyvandır. Hamısı birinci qarına boğaz şişəklərdir. Bax belə boz. Hamısı bozdur görürsünüz. Ay maşallah. Superdir, super. Real alıcılar bu üçün əlaqə saxlasın.